Sergey Lavrovun uzun müddətli həllin yalnız sərhədlərin delimitasiyası və demarkasiyası ilə mümkün olduğu barədə sözləri yerində və düzgündür. Lakin sərhədlərin delimitasiyası və demarkasiyası işlərinin niyə ləng getdiyini də düşünmək lazımdır. Rəsmi İrəvan prosesdə Rusiyanın olmasına baxmayaraq, tez-tez provokasiyalara yol verərək süni şəkildə gərginliyi artırmağa çalışır. Ermənistanın bu cür davranışı rəsmi Moskvanın da nüfuzuna təsir edir. Bu sözləri Axaraza açıqlamasında politoloq Qabil Hüseynli deyib. Bugün Ermənistan dövlət sərhədlərini Rusiya sərhədçiləri qoruyur. Eyni zamanda 10 noyabr bəyanatının müvafiq bəndinə uyğun olaraq Qarabağda da Rus sülh məramlıları var. Rusiyanın bu qədər güclü olduğu bir regionda sərhədlərin delimitasiyası və demarkasiyası hələ də başa çatmayıbsa, demək bu, rəsmi Moskvanın o qədər də marağında deyil. Mahiyyət etibarilə Rusiya prosesin bu mərhələdə qalmasını, dondurulmasını istəyir, deyə politoloq bildirib. Politoloqun sözlərinə görə Lavrov Azərbaycanda saxlanılan erməni hərbçilərin geri qaytarılması haqda danışarkən, Azərbaycanı maraqlandıran bir çox məsələ haqda bir kəlmə belə demədi. Stat. Söhbət 1-ci Qarabağ müharibəsində itkin düşən azərbaycanlılardan, minalanmış ərazilərin xəritəsindən və Azərbaycanla Ermənistanın qarşılıqlı olaraq bir-birinin ərazi bütövlüklərini tanıması gerçəkliyindən gedir. Bu və digər məsələlər dura-dura Lavrovun 10 noyabr bəyanatından sonra Azərbaycan ərazilərinə qanunsuz şəkildə daxil olan erməni terrorçularının aqibətindən narahat olması Kremlin regiona baxışını da müəyyən mənada göstərmiş olur. Bugün yekun sülh müqabiləsinin imzalanmasını rəsmi Bakı hamıdan çox istəyir. Lakin Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb, mövcud iddialardan imtina etmədiyi təqdirdə bu mümkün deyil. Biz 10 ilə də olsa o minalanmış əraziləri təmizləyərik. Ancaq Ermənistan daha 10 il müharibə vəziyyətində blokadada yaşamaq gücünə sahib deyil. Statın sonu.